Tovuz rayonunda 3 nəfəri iş vaxtı elektrik cəryanı vurub. Hadisə Bakı-Qazax-Gürcüstan yolunun Əyyublu kəndindən keçən hissəsində qeydə alınıb. Yeni tikilən Gəncə-Gürcüstan yol tikintisində çalışan Tovuz rayon sakinləri 44 yaşlı Suliddin Abdullayev, Nihat Xudayev və 40 yaşlı Ayət Abdüləzizov tikinti işləri ilə məşğul olan zaman onları elektrik vurub. Yaralılar ağır vəziyyətdə Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onlara ilkin tibbi yardım göstərilib. Daha sonra xəstələrin vəziyyəti ağır olduğundan Gəncə şəhərindəki xəstəxanalardan birinə göndərilib. Onlar Türkiyənin Polad Yol Yapı şirkətinin işçiləri olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Növbətçi həkim Rüstəm Ovası Səltənət. 16:30-da 3 nəfər elektrotravmina xəstəxanamıza daxil oldu. Bugün 16:30-da. Üçü də ağır vəziyyətdə idi. Ən ağırı olan Nihat Xuday Nihat Əloğlu. Sınıqlar, çıxıqlar, yaralar çox idi. Üçünə də yardım göstərdik. Göndərdik get gənclər beynəlxalq xəstəxanasına. Bədənlərdə hər hansı bir elektrik formada olsa yanğın var idi? Yanğın var idi Nihatda. Nihatda qeyd olundu, o səhərdə o qədər yox. Nəcə dərəcəli yanğın təyin olunmadı? İndi hələ təyin olunmadı, yəni vəziyyət çox ağır idi. Xəstələri nə tərif etmək, nə danışdırmaq mümkün deyildi. Yəni vəziyyətləri ağır idi, ona görə çox müdaxilə eləmədik. Yəni hər üçün hansı həyatın təhlükə olur? Nihatın. Nihatın həyatın təhlükə olur. Qanunların dərəcəsi kafidir? Kafidir, orta. Bunda bütün həkimlər çağırdı, elektrokardiogram olundu. Həkimlər hamısı baxdı, travmatolog həkimimiz, cərrah həkimimiz hamısı baxdı. Müəyyən yardımlar olundu, sonra götürdülər Gəncə xəstəxanasına beynəlxalq. Təşəkkür.